Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mini futbol üzrə Avropa Çempionatında 8-1 final mərhələsinin daha bir qarşılaşması başlamaq üzrədir. Bosniya-Herseqovinanın paytaxtı Sarayevada keçirilir mini futbol üzrə Avropa Çempionatı. 8-1 final mərhələsinə Rumıniya-Gürcüstan görüşü ilə start verildi. Bu qarşılaşma da İdman TV ilə canlı yayımlanırdı və turnirin rekordçuları. Əsas favoritlərindən hesab olunan Rumıniya kollektivi 3-0 hesablı qələbə qazandı və hal-hazırda Serbiya və Macaristan komandaları 8-1 final mərhələsində üz-üzə gəlirlər. Serbiya millisi qrup mərhələsində lider başa vurmuşdu. Macaristan komandası isə Rumıniyanın ardından ikinci pillədə 8-1 finala adladı. Yeri gəlmişkən, görüşün əsas hakimi Slovakiyalı Mikhail Berestir, onun yanındakı köməkçisi Moldovalı Katalyan Pitgirni ona köməkdir. Üçüncü hakim, yerli hakimdir Elvis Bekan və Vardo oyuna nəzarət edəcək hakim Türkiyəli Sərdal Uyğundur. Bu isə Macaristan komandasının heyəti subtitrlar vasitəsilə təqdim olunur. Macaristan komandasının baş məhcisi Yanis Trecesnidir. Serbiya komandasını isə Niboşa Desniça çalışdırır. Qrup mərhələsində hər iki komanda kifayət qədər maraqlı və kifayət qədər mübariz komanda təsiri bağışlayırdı. Serbiya komandası İ qrupunda mübarizə aparırdı Bolqarıstan, Gürcüstan və Portuqaliya kollektivləri ilə. Bir qrupda mübarizə apardı və İ qrupundakı oyunlarda Serbiya kollektivi 7 xalla qrup lideri oldu. Gürcüstan komandası ilə ilk turda 2-2 hesablı heç-heçə qeyd alındı. Bu, serblərin yeganə hal itirdiyi görüş idi. Ardınca Portuqaliyaya 2-1 hesab ilə qalib gəldilər. Son maçda isə Bolqarıstan komandasını minimal hesabla məğlub edərək qrup lideri kimi play-off adladılar. D qrupunda isə Rumuniya ilə eyni xal topladı. Macaristan kollektivi sadəcə daha yaxşı top fərqinə görə Rumuniyalılardan geri qaldı. 7 xal əldə etmişdi və Serbiya komandasının rəqibi oldu. Qrup ikincisi kimi Rumuniya görüşlərdə Macaristan komandasının əsas rəqibi idi elə qrupda. Həmin qarşılaşmada hesab açılmamışdı və digər görüşlərdə Rumuniya kollektivinin böyük hesablı qələbə qazanması, xüsusilə Türkiyə ilə oyunda böyük hesablı qələbə sayəsində daha yaxşı top fərqinə malik oldu Rumuniyalılar və qrup lideri kimi play-off adladılar. Görüş başladı. İlk baxışdan hər iki komandanın 4-1 finala adlamaq imkanları bərabər qiymətləndirilir. Ümumiyyətlə, bu turnirdəki oyunlara baxdıqda kifayət qədər baxımlı, kifayət qədər yaxşı oyun sərgiləyirlər. Xüsusilə, Macaristan komandası müdafiə planında bir qədər daha dəqiqdir. Qarşısını daha yaxşı toxunulmaz saxlaya bilir. Bence Tate komandanın qarşısıdır. Və Avropa çempionatlarına nəzər saldıqda Macaristan kollektivinin bir dəfə mükafatlar sırasına düşdüyünə görə bilər. Üçüncü yeri kuba CFD keçirilən yarışda birinci medal qazanıb, amma serblərin isə hələ ki belə bir uğuru yoxdur. Tələsmədən hücum qurmağa çalışır Serbiya kollektivi. Macaristan komandasındadır. 12 nömrəli Gabor Piz geri oynamaq məcburiyyətində qaldı. Bençet Tayti çox etibarlı qapçıdır. Bu Avropa çempionatında vaat qədər etibarlı oynayır Macaristan milli komandasının qapçısı. Qrup mərhələsindəki oyunlara baxdıqda Polşa ilə görüşdə cəmi qapısında bir dəfə top görüb, Rumuniya ilə görüşdə isə qapısını çox toxunulmaz saxlaya bilmişdi. Qrup mərhələsində cəmi bir top bıraxıb. Hal-hazırda Macaristan komandasının qapısını qoruyan Bençe Tayti. Serbilər də elə qrup mərhələsində elə də çox top vuran komanda təsiri bağışlamadılar. 5 qol vurmuşdular. Görək, müdafiə planında diqqətli olan Macarlarla oyunda serbilər hansı təsiri başlayacaq? Milan Laçko pressing edir. Geri oynamaq məcburiyyətində qaldılar. Zambor Kvesti. Topu atdan oyuna daxil edir Macaristan komandası. Tayti Benci. Zərbələr olur və qarşıladılar. Veselin Guberniç.
Gojkovic bençe, kapçı bir qədər irəliyə gedər. Komanda yoldaşlarına boş zonu açmağa köməkdir. Balint Domakos'un pressingi vardı, birbaşa irəli oynadı qapı qarşısına. Ötürülən top istənilən kimi alınmadı. Bençe Lovac topa hərəkətlənmişdi, sürətlənmişdi amma istədiyi kimi topa çata bilmədi. Matija Segavac Serbiya komandasında qapını qoruyub qüvvətli zərbə ilə irəli vurdu. Qarşıladılar indi kapitan Mikolas Barabas topu meydanda saxlaya bilmədi. Segavac Aleksa Barac kapitan Veselin Gubernic topu özündə saxlayır. Sağ zinatdan Serbiya komandası hücum qurmağa çalışır amma topu özlərində elə də saxlaya bilmirlər. Top saxlamaqda, top kontrolunda bir qədər problemləri var. Serbiya komandasının ilk dəqiqələrdən topu ayaqlarında saxlamaqda bir qədər çətinlik çəkirlər. Segavac, Gojkovic, kapitanla oynayır. Veselin Gubernic, əslində komandanın əsas kapitanı Nemanja Buzdadzhadır. Amma bu görüşdə o ehtiyyatda qaldıqdan hal-hazırda kapitanlığı sarısı Veselin Gubernic'in qolunda görürük. Segavac ilə vurur, amma bu ilə də təhlükəli alınmadı. David Ladani Macaristan komandası tələsmir, rəqibinin üzərinə gəlməsini gözləyir. Onsuz da qrup oyunlarında da Macarların daha çox müdafiə planına diqqət yetirdiyini şahid olmuşdur. Bir qədər geridən oynayır Macaristan futbolçuları. İndi Ladani tələsmədən komanda yoldaşlarını axtarır. David Antal Kozanski qapçı irəli oynadı, amma burada top meydandan çıxır. Kovesti sürətlənmişdi, amma topu saxlaya bilmədilər. İrəli ötürmə, cərmə meydançasına doğru ötürmə, qarşılayır. Macaristan komandasının hücumu davam edir, amma top yenidən yan xəttindən çıxır. Qapılar qarşısında elə də ciddi təhlükələr yarada bilmirlər. Qapılar qarşısında sadəcə topa toxunmaqla kifayətlənirlər. Yanos Trençeni yaxın planda göstərildi. Macaristan komandasının baş məhcisidir. 38 yaşı var bu mütəxəssisin. İndi Serbiya komandasının hücumusu yaxşı bir ötürmə idi, amma son anda qarşısını kəsdi Kozanski. Kozanski və David Ladani bir qədər müdafiə planında yaxşı təsir bağışlayır. Macaristan komandasında 8 və 11 nömrəli futbolçular indi hal-hazırda Kozanski topu təhlükəli mövqədən uzaqlaşdıra bildi. Gojkovicin zərbəsi alınmadı, topu yan xəttdən daxil edilər. Birbaşa ötürmə, burada isə qolkiper əl oynadı. Yaxşı bir fürsət idi Serbiya komandasının təkrar zərbə və hesab açılır. Serbiya komandası istəyinə nail oldu. Marko Zivkuçin fərqlənir. Təhlükəli hücumlar bir-birinə vəzir idi və yekunda isə serblər hesab açırlar. İlk cəhddə qapçı yaxşı oynadı, burada topu itirmədilər. Burada isə Zivkuçin fərqlənə bildi. Domakas onun qarşısını kəsirdi, amma bu daha çox qapçıya mani oldu. 7-ci dəqiqədə Serbiya komandası Macaristan komandasının qapısına yol tapa bildi. Artıq bir qədər də daha açıq mübarizə izləyəcək. Artıq Macarların irəli getməkdən başqa şansları yoxdur. Bu da oyunu daha maraqlı edə bilər. Tomičić, Tomičićin ötürməsi, burada qayda pozuntusu vardır. Tutub saxlayırdı, bəli. Kozanskini tutub saxlayırdı Serbiyalı futbolçu. Qaynanı pozan isə Marko Novakovic idi. İndi Macarlar standart vəziyyət yerinə yetirməyə hazırlaşırlar. David Ladani topu məhz standart vəziyyət o yerinə yetirəcək. Mini futbolda isə standart vəziyyətlər daim təhlükəlidir. Hər hansı bir ev tapışırıqı izləyə bilərik. Ladani və Viktor Kozo topun yanındadır. Viktor Kozo oradan ayrıldı. İndi Ladani özü zərbə indirməyə hazırlaşır. Ladani ötürmə. Burada isə Kozanskinin zərbəsi istənilən kimi alınmadı. Top qapının üstündən keçir.
Hesab açılandan sonra bir qədər fəallaşdılar futbolçular. Dərhal da Serbiyalı baş məhçi Niboşa Desniçanı göstərdilər. Serbilər qrup mərhələsində zəli iddiasını ortaya qoymuşlar. Qrup lideri kimi mərhələ adladılar və alasıda da hesab döndürdülər. İndi Macarların növbəti hücum dalğası, qapı qarşısına ötürülən top. Topu yaxşı ram etdi Domakos, bir qədər də geri Kozanski, sol ayağı ilə əla bir zərbə. Goalkeeper Matija Segavac əla save etdi. David Antal Kozanski aldı bu dəqiqələrdə. Segavacın save-inə getmək lazımdır. Sağ ayağından sol ayağına çəkdi və əla bir zərbə indirdi. Kozanskinin zərbəsini qeyd etmək lazımdır. Bir qədər geri yenidən Kozanski istiqamətinə, onu isə komanda yoldaşları bir-birini başa düşmədilər. Ladaniye həmin mövqəyə sürətlənəcəyini ehtimal etdi Kozanski, amma top qapı xəttindən çıxdı. Belə bir standart vəziyyəti də boşa verdilər. Serbiya komandasının növbəti həmləsi. Az-az yaxınlaşırlar, amma çox təhlükəli yaxınlaşırlar. Beyland Bohani, 31 nömrəli goalkeeper Macaristan komandasında bu episodda etibarlı oynadı. İrəli ötürmə, Ladaniye topa çatmadı. Burada cüssəsi ilə rəqibə mane olurdu, amma hakim davam işarəsi verdi. Bohani geri oynadı. Gaborkis yenidən qapısı ilə oynamaqdan başqa çarəsi qalmadı. Pressing var. Mövqə olaraq tam bütün mövqələr üzrə pressing edir Serbiyalılar və bu da topun itirilməsi ilə nəticələndi. İndi Serbiya komandası istəyinə nail oldu. Outdan top oyuna daxil edəcəklər. Zarje Gojković. Aleksandr Zolnajic də yaxınlıqdadır. Cedomir Tomčić. Qapı qarşısına ötürülən top istənilən kimi effekt alınmadı. Matija Segavac. Veselin Gubernić. Burada isə 9 nömrəli Aleksandr İqjic. Topu özündə saxlaya bilmir, amma sona kimi bu arz aparır. Macarlar isə topu ələ keçirə bildilər. İqnic geri oynadı. Segavac. Kapitan Veselin Gubernić. Yenidən Segavacın oynayır. Bir qədər də rəqibi üzərindən çəkməyə çalışırlar ki, arxada boş zona tapsınlar və bundan istifadə etsinlər. Burada isə 9 nömrəli Aleksandr İqjic topu istədiyi kimi ram edə bilmədi. Viktor Kozo. Komanda yoldaşını düşündü, amma həmin mövqədə heç kim yox idi. Zaje Gojković topu altdan oyuna daxil edəcək. Qarşısında Tiber Kes var. Əla bir mövqəyə açılmışdı, amma Cidomur Tomčić bundan yararlana bilmədi. İkinci dəqiqə başlanıb. Serbiyalıların minimal hesablı üstünlüyü var. Macaristan komandası hesabı bərabərləşdirmək üçün səy göstərir. Tibor Kes topu itirdi. İndi İqjic 9 nömrəli forward komanda yoldaşını yaxşı gördü. Burada isə Cidomir Tomčić qapı önündə top gözləyirdi. Tomčić bir qədər də uca boy futbolçudur. Altdan da hər an top ona ötürülə bilər. Aleksandr Zolnajic ötürmə etdi, amma istənilən kimi alınmadı. İndi Macarların əks həmrəsi Gaborkis, Barabas Viktor Kuzo, Benche Lovac. Geri qapısı ilə oynayır Bohani. Benche Lovac sağ cinahla ötürdü topu. İndi Ladani, Gaborkis. Gabor'un zərbəsi və top qapının yanından keçir. Sol ayağı ilə əla bir zərbə indirdi Gaborkis. Bir anda rəqibini geridə qoydu və görüşdə yadda qalan təhlükəli onlardan biridir. Kozanski də sol ayağı ilə əla bir zərbə indirmişdi. Bu dəfə isə onun komanda yoldaşı Gabor sol ayağı ilə sağ cinahdan qapını nişan almağa çalışdı. Artıq iki dəfə təhlükəli belə bir hücumu izləmişik. Serbiyalılar isə hələ ki tələsmədən qapıya yaxınlaşmağa çalışırlar. İndi növbəti bir hücum dalğasını izləyirik. Tomčić kapitanı ilə oynadı. Gubernić, Zolnajic,
Dorda Çelen. Yeniden Gubernic. Tomčić. Tomčić ileri. Hatta top çözüldü ama top onu aldılar. Miklos Barabas. Kapitan da top özünde saklayabilmedi. Sağ zinahta Tibor Kes. Sürətlənmişdi. İrəli. Aslında ötürmək deyildi. Bir qədər də zərbə varı ötürməkdi. Burada isə topa çatma mümkün olur. Bu isə Qaborun sol ayaqla qüvvətli zərbəsi. Təhlükəli idi. Düzdür, qolkiper həmin mövqeyi bağlamışdı. Matias Segavac. Ama zərbə çox qüvvətli idi. Qapıya geçsəydi, çətin anlar yaşada bilərdi Segavaca. Təhlükəli vəziyyət baxımından macarlar. Daha çox epizoda daxil olublar, ama hesabda öndə olmaq baxımından serbilər topu qapıdan keçiriblər. Stefan Bosnić. Segavac oynayır. Bosnić de indi 14-cü dəqiqədə meydana daxil oldu. Əsasən ehtiyatdaydı, əvəz etdi. Niboşa Desnica yeni futbolçuları meydana bıraxdı. Bir qədər də enerjili futbolçuları meydana bıraxaraq rəqibin tempini aşağı salmaq, əks hücumlara bel bağlamağa çalışır. Marko Zivkučin topa çata bilmədi bu episodda. Miklos Barabas. Valent Bohani. Yenidən Barabas. Bohani. İrəli. Qapı qarşısına ötürülən top. Zərbə indirmək üçün fürsət var. Amma Viktor Kozo bu fürsəti dəyərləndirə bilmədi. Arenada kifayət qədər Macaristan və Serbiya azarkeşləri var. Qrup mərhələsindən fərqli olaraq arenada artıq bir qədər canlanma hiss olunur. Artıq playofflardır. Mükafatlara doğru gedən yoldur indi qapı qarşısına. Ötürülən top burada isə Viktor Kozo. Topa istədiyi kimi toxuna bilmədi. Matias Segavac nəzarət edirdi qapıya, amma təhlükəli idi. Viktor Kozo isə topa istədiyi kimi toxuna bilmədi. İndi Serbiya komandasının növbəti hücumu. Lazar Veselinović topu saxlaya bilmədi. Nikola Tomic topu aytdan ona daxil edəcək. Tomic'in ötürməsi, qapı qarşısına ötürülən top. Tutub çəkmə vardı, amma hakim davam işarəsi verdi. Boş mövqədən Kozo var. Kozo sürətlənsə də Domakos özü zərbə indirmək qərarına gəldi və top meydandan çıxdı. Əslində Kozo boş zonaya yaxşı açılmışdı, daha təhlükəli bir hücum qurmaq olardı. Kozanski, Tibor Kes, Bohani, pressing var, iki serb futbolçu qapıçıya qarşı. Pressing edirdi, Kozanski, əla bir ötürmə, zərbə və top qapıdan keçir. İstəyinə çatdılar. Macaristan komandası, səhv etməmsə Viktor Kozo idi. Hesab bərabərləşdi, 1-1. Təzik öz bəhrəsini verdi. Qarabçı Beynet Bohanir də qeyd etmək lazımdır. O məhz pressingdən yaxa qurtardı. Komanda yollaşlarını hücuma çıxartdı. Burada isə Beynet Domakosun ötürməsindən sonra bəli. Kozo, 7 nömrəli futbolçu Viktor Kozo. Az əvvəldə belə qapı önündə yaxşı bir episodu vardı, amma fərqlənə bilməmişdi. İndi isə hesabı bərabərləşdirdi. Turnirdə ikinci qoludur. Viktor Kozo'nun. Artıq görüş bir qədər də maraqlı məcraya keçməyə başlayır. İndi uzaq məsafədən Marko Zivkučinin zərbəsi geridə qalındı. 17-ci dəqiqədə hesab bərabərləşdi. Azərlar elə birinci hissədə rəqibin cavabını verə bildilər. Bu 4-1 final. Cütündə Serbiya, Macaristan cütünün qalibi. 8-1 final cütünün qalibi. 4-1 finalda Slovakiya, Belçika. Cütünün qalibi ilə üz-üzə gələcəklər 4-1 finalda. Yəni kifayət qədər irəliləmək üçün uyğun rəqiblərdir həm Slovakiya, həm Belçika. Bu cütün qalibi düşünürəm ki 4-1 finalda da bir qədər də irəli gedib yarı finala kimi atlaya bilər. Yarı finala kimi atlasa milli komandamızla da yolu kəşişə bilər. Milli komandamız bugün Bolqarıstanla 8-1 finalda üz-üzə gələcək. Növbəti mərhələyə atılacağı təqdirdə isə Qazaxıstan Slovenya cütü gözləyir. Hazır ki, Avropa çempionlarıdır milli komandamız və turnirin belə əsas fəaliyyətlərindən biridir. Rumuniya seçməsi ilə bərabər. İndi qapı qarşısına ötürülən topu qarşıladılar. Növbəti zərbə bu dəfə də blok qoydular. Sinin Gubernic. Gubernic. Zərbəni indirən futbolçu idi. Kapitan Aleksandr Zolnajic. Geri oynayır Matias Segavac.
Yeniden Zolnajic. Boşanlık ama yaxşı gördü. Ötürmə və top kapıdan keçir. İndi orada qayda pozuntusu olub olmasına da baxacaqlar. Yəqin ki var da ama hələ ki Sidmur Tomcic fərqlənir. Hesabı 2-1 edir. Hakim hər hansı bir qayda pozuntusu qeydə almadı. Aleksandr İgjitin ötürməsindən sonra Sidmur Tomcic boş zonadır və topu qapıdan keçirə bildi. Episodun təkrarında hadisələri daha yaxından görəcək. Orada Macarlar tutub çəkməyə etiraz edirdilər hücum zamanı. Yəqin ki, Varda da bu gol yoxlanılacaq. Məhz həmin epizod hücumun başlanğıcında ötürmənin ilk anında sanki orada tutub çəkmə var idi. Reislovlar hələ ki həmin epizodu yaxın planda göstərmirlər. Amma gol qeyd alındı. 2-1. Heç bir qayda bozuntusu yoxdur. Sidmur Tomcic Serbiya komandasını hissənin sonunda hesabda önə keçirdi. Yaxşı təşkil olunmuş bir hücum, ötürmələr və hesab serbilərin xeyrinə dəyişdi. Amma hələ ki qolun təkrarını verməyib. Tomcic qapısı irəlidədir. Tomcic amma bir qədər özü də gecikdi. Bir dəqiqə ərzində ikinci qolu vura bilərdi. Qapı qarşısına növbəti ötürmə. Qoykoviçin ötürməsinin qarşısını kəsdilər. Tomcic bəlkə də bir qədər cəhd davrana bilsəydi, qapıcı öndə idi və ikinci topu qapıdan keçirə bilərdi. Sidomir Tomcic. Kovesti. Bohani. Yenidən Bohani. Kovesti, golkiper və futbolçular bir-birinə topu ötürürlər. Boş zon axtarırlar. Serbilər sənə ki, meydanın özlərinə aid hissəsinə çəkiliblər. Elə də irəlidə presi etməyə maraqlı görünmürlər. Bir səhvdən topu ələ keçirib, əksüzümə keçirirlər. Amma bu səhvi də qapıcı etdi. Topu düzgün ötürə bilmədi və top yan xəttdən çıxdı. Bosniyalı rejissorlar isə qolun təkrarını vermək əvəzinə elə təkrar-təkrar eyni azarkeşləri göstərməkdə maraqlıdırlar. Maraqlıdır ki, hesab 2-1 oldu və 3-cü qolun hesabda önə keçdikləri qolun təkrarını hələ ki, verməyiblər. Tibor Kes. Segavac. Pressing vardı qapıcıya, amma pressingdən yaxşı yaxa qurtardı İgic. Yenə də Tomcic qapı qarşısında boş zona verir, amma bu dəfə İgic için ötürməsi keçmədi Tomcicə. İkinci qolda məhz 9-undadır futbolçu. Aleksandr. Topu məhz o ötürmüşdü. Kapitanın ötürməsi. Burada isə zərbə istənilən kim alınmadı. Aleksandr Zolnajic. Kovesti və top Serbiyalı futbolçuya deyərək meydandan çıxdı. Fürsətdən istifadə edib dərhal da əvəz etmə reallaşdırır hər iki komanda. Hissənin sonuna doğru yeni futbolçuları meydana bıraxdı. Macaristan komandasının baş məhçisi Janos Trenciyesni. Zolnajic yaxşı keçdi rəqiblərini. İlk üçün zərbəsi istənilən kimi alınmadı. Belə bir bərbaz zərbədə də hücumu yekunlaşdırdı. Lazar Veselinovic. Əslində 9 nömrəli Aleksandr daha yaxşı mövqedə idi, amma onun zərbəsini qolkiper dəf edə bildi. Daha bir sərq, yenə də Serbiyalıların hücumu sona doğru. Serbilər bir qədər də fəallaşıblar. Xüsusilə rəqibin səhvlərindən istifadə edirlər, amma burada qayda pozuntusu vardı. Aleksandr Zolnajic rəqibə qarşı sərt oynamışdı, etirazını bildirir. İkinci hakimə Moldovalı Katalin Pidgirnidir. İkinci hakim amma heç nə dəyişmir. Kozanski, Domakos yenidən qapçı ilə oynayır. Bohani, Domakos. Domakos ötürmə keçdi, qapıya zərbə isə Viktor Kozo qapı önündə boş zonada top gözləyirdi. Məhz komanda yoldaşına etirazını bildirir ki, topu ona ötürmək olardı. Segavac yenə də pressingdən yaxşı çıxdı, amma qayda pozuntusu vardı. Bu dəfə Zarje Gojkovicə qarşı çobudluq vardı. Serbiyalı futbolçu yıxılıb, hakimi də fitil səsləndi. Meydana isə 11 nömrəli Marko Novakovic daxil oldu Serbiya komandasında. Boşa Desniç fürsətdən də istifadə edib.
təlimatlarını verir. Bu isə Qoykoviç'e karşı qayda pozuntusunun təkrarıydı. Hissənin sonlarıdır. Serblərin 2-1 hesabılı üstünlüyü var. Qazaxıstan komandası qrup mərhələsində cəmi bir top bırakmışdı. 3 oyun ama bu dəfə Serbiyalılar elə birinci hissədə 2 dəfə onların qapısına yol tapa bildilər. Qoykoviçin isə zədəsi deyəsən bir qədər ciddidir. İndi həkimlərin müdaxiləsi var. Ola bilsin ki, əvəzlənsin. Marko Novakovic meydana daxil olmuşdu. İndi görək 7 nömrəli futbolçunu hansı futbolçu əvəzləyə bilər? Özü də oynadı. Xeyr, əvəzlənəcək. Stefan Bosnić onun əvəzinə meydana daxil oldu. Bəli, 13 nömrəli Stefan Bosnić Qoykoviçin əvəzinə meydana daxil oldu. Birinci hissənin sonunda. Bu vaxt içində təxminən 1 dəqiqə əlavə edə bilərlər. Serbiya komandasının növbəti hücum dalğası, növbəti hücum cəhdi. Zivkovicin və top meydandan çıxdı. Topu meydanda saxlaya bilmədilər. Tibor Kes. Bohani. Yenidən Tibor Kes. Kozanski sağ cinahda boş mövqədədir. Bohani. Kes. Bohani. Boş zona yoxdur. Demək olar ki, tam olaraq, mövqe olaraq tam bağlayıblar. Serbiyalılar indi Koza boş zona top açdı və indi burada bu hücumu davam etdirməkdən mümkün olmadı. Top yan xəttdən çıxdı. Nikolas Barbaras. Kes. David Ladani. David. Bu mövqədən qapısı özü də zərbə indirə bilər. Bohani. Kes. Kesin zərbəsi blokladılar. Serbiya komandası üçün əks həmdə imkanı boşluğunda olan futbolçu var. Qapısı ilə üzbə-üzdür. Belə bir fürsəti Stefan Bosnić qaçırdı. Bu isə qayda pozuntusudur. Futbolçu yerdə qıvrıldı. Nikola Tomic. Ayağına sərt zərbə gəldi. 2-3 dəfə yerində fırlandığını şahid oldu. Nefsonun təkrarını da görəcək. Bəli, ayağına, açıq ayaqla David Kozanski. Qırmızı vərəqə də göstərə bilər. Açıq ayaqla zərbə indirdi. Nikola Tomic'in. Bu topu ələ keçirmək uğrunda mübarizədə. Hissə artıq yekunlaşı birinci hissə. Başa çatıb indi. Hakimlər yəqin ki, ən azı bir və yaxud iki dəqiqə artıra bilərlər. Bəli. Qırmızı vərəqə ehtimal etmişdik. Hakim məhz. Bəli. Gözlənilən oldu. 8 nömrəli futbolçuya Kozanskiyə qırmızı vərəqə göstərir. Açıq ayaqla rəqibin ayağına zərbə indirdi. Bunun başqa bir cəzası yoxdur. David Kozanski qırmızı vərəqə ilə cəzalandırıldı. Marko Zivkovicin zədələnən futbolçunun əvəzinə meydana daxil oldu. Serbiya komandasında birinci hissənin artıq əsas vaxtı başa çatıb indi. Hakimlər 2 zədələnmə hadisəsinə görə itirilmiş vaxtı kompensasiya edirlər. Bir qədər də 1 dəqiqə əlavə ediblər, amma 1 dəqiqə də başa çatıb. Yəqin ki, bəli elə hakim topu oyuna daxil edən kimi birinci hissənin başa çatdığını bildirdi Stefan Bosnić. 13 nömrəli futbolçu yaxın planda göstərilir. Serbiya komandası birinci hissəni 2-1 hesabı ilə öndə başa vurdu. Qısa fasiləyə ayrılır, az sonra yenidən eşidilmək mümkündür. Yenidən xoş gördüyünüz tamaşaçılar. Serbiya, Macarıstan komandalarının qarşılaşmasında ikinci hissə başlamaq üzrədir. Avropa çempionatında 8-1 final mərhələsinin qarşılaşmasıdır. Birinci hissədən sonra hesab 2-1 Serbiya komandasını xeyrinə dəlindi. Serbiyalılar ikinci hissəyə başladılar. Stefan Bosnić. Serbiya komandası tam olaraq hücuma keçir. İndi qeyd edim ki, Macarıstan təmsilçiləri hissənin sonuna yaxın Kozanski qırmızı vərəqə ilə cəzalandırılır və indi meydanda sadəcə azlıqdadılar. İndi bundan istifadə etməyə çalışacaq Serbiyalılar. Bu vaxt ərzində Serbiya komandası fərqlənərək üstünlüyünü bir qədər artırmaq istəyir. Bu imkandan maksimum istifadə etmək istəyir də topu hələ ki özlərində saxlayırlar. Veselin Gubernic. Oyunda hesab açan Zivkovicin, Bosnić, Gubernic.
Yeniden Zivkutin, Bosnic birbirlerine ötürürler. Hala ki Bosna yoktu. Kapı karşısında ötürülen top. Burada ise topa tokunmak mümkün olmadı. Marko Novakovic. Kapı karşısında boş mövgede top çözülürdü. Yeniden Novakovic. Geri oynadı. Zivkutin. Kapitan Gubernic. Mazarstan komandası demin olarak ki topsuz kalıp. Veselin Gubernic. Stefan. Stefan yeniden Veselin'le oynadı. Zivkutin. Novakovic. Zivkutin. Tam olarak rakip zonaya yerleşip. Serbiya futbolcuları ama Macarlar da zon olarak yaxşı müdafiye onunla boşluk vermirler. Kapı karşısında ötürülen top. Toxunmaq mümkün olmadı. Belə bir zərbəni isə boşa verdi. Marko Zivkutin. Görüşdə hesabı da məhz Zivkutin aldı. Bu dəfə isə kapı karşısında olan episoddan istədiyi kimi istifadə edə bilmədi. Marko. Bindboy isə topu sadəcə irəli vurdu. Segavac. Veselin. Yeniden Zivkutin. Zivkutin ve Novakovic. Sol cinahda Bosnic ve Zaje Gojkovic ise sağ cinahda. Özüne mövge seçimler. İndi Gojkovic. Gojkovic rəqibini keçmeye çalıştı. Yeniden geri oynadı. Gubernic, Zivkutin, Gojkovic. Zariye Gojkovic. Kapitan özü sol ayağıyla zərbə ve kapı karşısında belə bir fürsatda boşa verdi Stefan Bosnic. Demek olar ki, kapı boş idi çünkü kapısı həmləsini etmişdi, yıxılmışdı. Ama bəli, belə bir vəziyyətdən topu kapıdan keçirə bilmədi Stefan Bosnic. İkinci vəziyyətdir ki, serbilər yaralana bilmirlər. Bosnic daha bir səhvə yol verdi. Məncə düşünürəm ki, artık Bosnic əvəzləyə bilər. Hələ ki, bu ümumi ansambldan geri qalır. Ötürmə və yenə də qolkiper əl oynadı. Düşündüm ki, Gojkovic özü zərbə indirəcək, ama Novakovic ötürmə etdi. Novakovic fürsatı dəyərləndirə bilmədi. Zivkutin topu itirdi. Əslində ilk zərbədə Gojkovic özü indirsəydi, qapı qarşısında tam olaraq nəzarətsiz idi, ama ötürmə etməyi düşündü və bu dəfə də hücumdan yaralana bilmədilər. Novakovic istiqamətində ötürülən top isə qapı xəttindən çıxır. Hesab arasındaki fərqi artırlarlarsa, iki topa yüksəldirlərsə artıq 4-də 1 finala bir qədər yaxınlaşacaqlar. Və qalan vaxtı daha rahat, daha yaxşı müdafiə olunaraq keçirə bilər. Serbiya komandası indi bu fürsəti hələ ki dəyərləndirə bilməyiblər. Meydanda bir nəfər çoxluqda oynamaqlarının fürsətini. Gubernic. Gojkovic. Gojkovic. Rəqibini keçməyə çalışdı ama yenə də topu istediği kimi ötürə bilmədi. 4 dəqiqədir ki artıq azlıqdadır Macaristan komandası. Daha bir sarı vərəqə vaxtı uzatdığına görə və idmanca yaraşmaya çıxdı və hesabı dəyişdilər artıq. Novakovic, Marko Novakovic bu fürsəti dəyərləndirdi. Bir anda qapı qarşısında boşda qaldı və 3-cü topu qapıdan keçirdilər. Golkiperi, belə də günahlandırma olmaz. Dərhal gün zərbəsi yerinə yetirildi və Marko Novakovic qapı qarşısında boş idi və bunu da lazımıza dəyərləndirdi. Burada Domakos. Onu günahlandırma olar ki, həmin mövqeyini boş bırakmışdı. Serbiya komandası fərqi 2 topa yüksəldir, hesab 3-1 oldu. Domakos. Və artıq meydanda yeniden futbolcuların sayı bərabərləşdi. İndi 2 top fərqli geriliyi aradan kaldırmaya çalışacak. Kozanski'nin kırmızı vərəqəyə cəzalanması onlara baha başa geldi. Bir nəfər azlıqda qaldılar və rəqibin təzyiqinə sona kimi davam gətirə bilmədilər. Nikolas Barabas. Kornel Nadasi. Nadasi Kozanski'nin əvəzinə meydandadır. 4 nömrəli futbolçu Macaristan komandasında. Veselin Gubernic topu altdan oyuna daxil edir. Top Macaristan komandasındadır. Qapıçının irəli çıxdığını gördü və zərbə indirmək qərarına gəldi.
Kornel Nadasi, ama zərbəsi istənilən deyil, də olmadı. Matias Segavac, Stefan Bosnić, Lazar Veselinovic ile oynadı. O da az evvel meydana daxil oldu, Lazar Veselinovic. Marko Zivkuçin komandanın əsas dəyişməz simaları: Zivkuçin, kapitan Gubernic, qapıcı Matias Segavac. Onlar daha çox oyunda qalırlar adətən. Kapı karşısına ötürülən top istənilən kimi olmadı. Aleksandr İgjic ikinci hissədə iki dəfədir ki topa toxundu, ötürmədə istənilən kimi olmadı. Bosnić yenə də səhvə yol verdi. Bosnić bir qədər top saxlamaqda futbolçunun sanki bir qədər problemləri var, topu istədiyi kimi ram edə bilmir. Aleksandr İgjic isə yerdə qalıb, yıxılıb. İndi bu episodda Macaristanlı futbolçunun hələ onun boğazına dəymişdi Domakos. Mübarizə episodunda rəqibinə toxunmuşdu. Hər şey qaydasındadır. Görüşü davam etdirmək olar. Nadasi. Burada isə Gibor Kiss topu saxlaya bilmədi. Belint Bohani topu oyuna daxil edəcək. Əvəz etmə görürük. Serbiya komandasında Bujadza meydanı tərk edir. Matias Segavac. İrəli ötürmə. Yenə də Macaristan futbolçular topu qarşıladılar. Bir qədər uzaq məsafədir. Domakos zərbə indirməyə hazırlaşırdı, amma topu ötürmə qərarına gəldi. Bu ötürmə də istənilən kimi olmadı. Gubernic. Qarşısında 4 nömrəli Tibor Kes var. Pressing var. Kes və Domakos pressing edirdi və pressing öz bəhrəsini verdi, amma qayda pozuntusu. Lazar Veselinovça qarşı qaydanı pozdu Macaristanlı futbolçu. Dərhal da hakimin fiti səslənir. Yaxın planda indi daha yaxşı görünəcək, bəli. Arxadan itələmişdi. Milan Laçko. Gojkovic indi standart vəziyyəti yerinə yetirməyə hazırlaşır. Boşanada Marko Zivkuçin var. 4 nömrəli futbolçu, ötürmə də ola bilər. Cərimə meydançasına daxil olan Aleksandr Zolnoçnik və qüvvətli zərbə ilə topu qapıdan keçirdi qapıdan. 4-1 edir. Heç kəs bunu gözləmirdi. Veselin Guberniçin zərbəsinin qarşısında aciz qaldı qapıcı. Hesab 4-1 oldu. Bəli, canlı səddi günahlandırmaq lazımdır. Tibor Kes. Məhz onun ayaqları arasından top qapıdan keçdi. Turnirdə ikinci qolunu vurur kapitan Veselin. Hesab 4-1-dir. Artıq Serbiya komandası 4-1 finala daha yaxın görünür. Üzlərlə vaxta var. Tələsməyə, amma istənilən halda bu oyun tərzi ilə Serbiya komandası daha inamlı təsir bağışlayır. Tibor Kes topu itirdi. Canlı səddə də məhz o səhvə yol vermişdi. Serbiya komandasının növbəti hücum cəhdi. Yarımçı qaldı Macarlar. Əksəmlə yerləşdirməyə çalışırlar. Barabas kapitanın ötürməsi. Qapı qarşısında ötürülən top düşünülmüş məntiqli üçün qurmaqda çətinlik çəkir Macaristan futbolçuları. Qrup mərhələsində bir top buraxmışlar, amma bu görüşdə 4 qol birdən buraxdı Macaristan kollektivi. Bayern Bohani. Turnir təcrübəsi də rəqibindən daha çox olmasına baxmayaraq, serbilər daha yaxşı oynayırlar. Hələ ki, serbilərin Avropa çempionatlarında elə də ciddi uğru yoxdur, amma bu turnirdə görünür daha iddialı hazırlaşıblar. Qrup mərhələsində lider olmaqları, hal-hazırda 4-1 finalın bir addımlıqda olmaqları onların nə dərəcədə ciddi hazırlaşdığını göstərir. Bohaninin zərbəsi qapının üstündən keçir. Artıq qolkiper də uzaq məsafədən zərbələri indirir. Artıq komanda yoldaşına bilir ki, başqa çarəsi yox idi. Boş mövqədə olan komanda yoldaşı yox idi. Özü zərbə indirmək qərarına gəldi. Segavac topa nəzarət edirdi və top qapının üstündən keçdi. 10 dəqiqə geri qalıb ikinci hissədə. 10 dəqiqə ərzində 2 qol vurub Serbiya komandası. Macarlar hələ ki buna cavab verə bilməyiblər. Cidomir Tomčić də meydandadır. Vicə kapitan və sarı vərqə ilə cəzalanır. O da bugün fərqlənə bildi. İkinci qolu məhz Tomčić rəqib qapısından keçirdi.
Hesap 1-1 olarken hesabı Tomčić Serbia komandasının xeyrinə dəyişdi. Segavac. Rəsmir Serbiyalı golkiper. Ya hatırladım ki bu cütün qalibi Slovakiya Belçika oyunun qalibi ilə qarşılaşacaq 4-də 1 finalda. Buhani. Domakos. Tibor Kes boşluğa mövqedə top gözləyir. Yenidən Buhani. Sağ tərəfdə Buhani, solda isə David Ladani, 11 nömrəli futbolçu. Topa sürətlənmişdi. Bençə Lovac. Bençə David Ladani tez-tez yerlərini dəyişirlər Bençə Lovacla. Bençə Ladani yıxılmışdı, hakim görüşü saxlayır. Diqqətlə izləyirdi episodu və David Ladaniyə qarşı qayda pozuntusu qeydə aldı. İndi standart vəziyyət Macarıstan komandası üçün fərqlənmək üçün yaxşı bir fürsətdir standart vəziyyət. Serblər bunu reallaşdırdılar. Macarlar indi görək təxminən eyni məsafədən standart vəziyyət əldə ediblər. Tibor Kes, Ladani və top meydandan çıxdı. Bençə Lovac. David Ladaniyə topu bıraxdı. 10 nömrəli futbolcu Kovesti. Bençə. Kovesti ötürməyə çalışırdı. Serbiyalı futbolcu onun qarşısını kəsdi. Topsuz vəziyyətdə rəqibə qarşı çobud oynamışdı Tomaş Seregi, amma qarşılaşmanın hakimi üstünlük prinsipinə əsası gətirərək oyunu davam etdirdi. Tomaş Seregi, Buhani. Yenidən Tomaş. Bütün komanda ilə irəli atırlar. Qapçı da artıq meydanın mərkəzini keçdi. Mövqe oyuncusu kimi oynayır Ladani. Başqa əlacları qalmayıb. Böyük hesabla uduzurlar. Plyev qarşılaşmasıdır. Ən azı 3 gol vuraraq hesabı bərabərləşdirməyə çalışacaqlar ki, mübarizəni davam etdirsinlər və bunun üçün də bütün komanda ilə irəli atılmağa məcburdurlar. Bu isə Serbiya komandasına yaxşı fürsətlər. Əks əmrədə eləcə də qapısının irəlidə olması onlara yaxşı fürsətlər yarada bilər. Daha bir qolla olan qalan ümidlərinin də üstündən xətt çəkə bilər Serblər, Macarların. Kovesti, Buhani, Domakos. Yenidən Benit Buhani, Domakos irəli ötürmə. Tomčić araya girdi, topu əldə edir. Tomčić özü topu qəbul etməyə çalışırdı, amma komanda yoldaşı ona də götürməyə də bilmədi. Aleksandr Zolnajic, Kovesti, qapı qarşısına ötürülən top. Bu ötürmənin qarşısını kəsdilər. Tomčić isə topu meydandan çıxardı. Növbəti 5-li meydana daxil olur. Kapitan Miklos Barabasla bərabər. Viktor Kozo. Buhani. Tibor Kes. Nadasi, Tibor Kes. Kapitanla oynadı. Barabas, Buhani. Buhani, Nadasi var. Viktor Kozo boş mövqədə top gözləyir. Amma Serbiyalı futbolçular cüssəsləri hesabına topu uzaqlaşdırdılar. Burada isə top məhz kapitan Barabasa dəyərək meydandan çıxdı. Son 10 dəqiqə qarşılaşmada Serblər 4-də 1 finala daha yaxın görünən tərəfdirlər. Aleksandr Zolnajic geri oynadı. Zivkuçin, kapitan Veselin, Segavac. Segavacdan irəli ötürmə. Serbiya komandası hücum qurmağa çalışır. Amma Nandaysi ona imkan vermədi. Buhani. Bu cinahda Tomaş Seregi var. Giori. Geri oynadı Nadasi. Kapitan Barabas boşuna oynadı ama Nadasi özü irəliyir. Nadasi Kozo boşuna oynaya açılıb ama topu ona ötürmək mümkün olmadı. Yenidən Nadasi və top meydandan çıxdı. Nikola Tomic topa nəzarət edildi Serbiyalı 6 nömrəli futbolçu və top məhz onun Tomic nəzarətində meydandan çıxdı. Nadasinin irələməsinə imkan vermədi. Segovac. Viktor Kozo. Viktor Kozo bir qədər geriyə çəkilib 7 nömrəli Macarıstan futbolçusu. Görüşdə Macarların yeganə qolunda məhz Kozo vurub. Əsas qol ümidlərindən biridir, amma bir qədər geridədir. İndi zərbə indirdilər qapıya. Barnabas Giori idi. İkinci hissədə meydana daxil olan futbolçu. Birinci hissədə onun xidmətindən yararlanmamışdı başmaçı. Giori indi ikinci hissədə döyüş atdı. Və Giori'nin də zərbəsi
istənilən effektivlikdə alınmadı. Givorkos və top qapı xəttindən çıxır. Seqavac tələsmədən topu oyuna daxil edəcək. Bu isə zərbəni indirən futbolçudur. Givorkis. Seqavac bu dəfə qüvvətli zərbə ilə topu irəli göndərdi. Burada isə heç kim yox idi. Zariya Goykovic bir qədər arxa planda qalmışdı. Miklos Barabas, Blind Bohani, Barabas, pressing var, ikili pressing vardı. Aleksandr İgjic az qala topu ələ keçirəcəkdi. Pressing də öz bəhrəsini verdi və macarlar topu meydandan çıxardılar. Seqavac, Veselin. Yanında olan komandolaşı Bosnic oynadı. Bosnic'dən irəli. Ötürmə İgjic. Topu qarşıladılar. Gabor Kiz. Gabor sol ayaqı biraz qüvvətli zərbələri var. Elə sol ayaqla da zərbə indirdi ama top rəqib futbolçuya dəydi. Tamaş Seregin'in təkrar zərbəsi isə alınmadı. Selin. Seqavac. Bosnic. Hücumun istiqamətini dəyişir. Bohani. David Ladani. Qapçı indi meydan oyuncusu ilə vəzləndi. Bir qədər də risk aldılar. Bence Taiti meydana daxil oldu. O da golkiperdir, amma meydan oyuncusu kimi oynayır. Bence Taiti daha da irəli getdi. İndi qapı boşdur. Seqavac. Amma tələsmədi. Bir qədər də cəhd oyuna topu daxil edə bilsədi. Qapı boş idi, amma Seqavac. Bu episodda daha təmkinli davrandı. Onsuz da hesabda böyük üstünlükləri var. 4-1 hesabı ilə öndədilər. Hər keçən zaman servilərin xeyrinə işləyir. Tamaş Seregi yaxın planı göstərilir. Ladani. Kovesti bu cinahda top gözləyir. Kovesti top itirdi. Yenə də qapı boşdur. Aleksandr. Fikir verin. Benchi Taiti tam olaraq meydanın rəqib aid hissəsindən. Orada pressing edir, heç geri qayıtma fikri də yoxdur. Seqavac, Zərbiyalı Azarkeşlər. Komandanı alqışlayırlar, ruhlandırırlar. Arxada daha çox topu özlərinə saxlamaqla rəqibi biraz da irəli gəlməsini istəyirlər. Amma topu itirdilər. Ladani, Barabas və Zivkuçin topa nəzarət edir və top meydandan çıxdı. Kaptenin Veselin əvəzlənir. Bosnic də meydanın kənara gəldi və meydana daxil oldu. Marko Novakovic. Bosnic ama oyunu davam etdirir. Novakovic ilə kapten əvəzləndi. O da fərqlənən futbolçulardan biri deyilə Marko topu özündə saxlayır. Bosnic, Marko. Yenidən Bosnic, ama Bosnic bu dəfə topu saxlaya bilmədi. Pressing var. Marko topu qazandılar ama qayda pozuntusu hesabına. Lazar Veselinovic. Rəqibə qarşı kobud oynamışdı. David Ladani topu oyuna daxil edir. Barabas, Ladani, Benchi Taiti sağ cinahda meydan oyuncusu kimi top gözləyir. Kovesti. Kovestinin ötürməsi yaxşı alındı. Amma yenidən geri oynamaq məcburiyyətinə qaldılar. Kovesti, Ladani, Benchi Taiti istiqamətinə. Barabas, Kovesti, David Ladani, Barabas, zərbə mövqeyə imkan vermirlər. Pressinglər rəqibi geri oynamağa məcbur edir. Serbiyalılar, Barabas, Benchi Taiti, yenidən Barabas. Kapitan ötürmədə səhvə yol verdi. Amma hələ ki top Macarıstan komandasındadır. Qayda pozuntusu yoxdur. Topu oynamışdı deyib. Hakim. Serbiyalı futbolçular. Marko Novakovic. İndi Goykovic. Qapçı ilə üzbəz qalmışdı amma bundan istifadə edə bilmədi. Bir anda Zariya Goykovic. Qapçı ilə üzbəz qaldı. Amma Benchi Taiti. Onun fərqlənməsinə imkan vermədi. Civelin. Yaxşı bir oyun idi, yaxşı bir fürsət idi. Amma bunu dəyərləndirə bilmədi. Goykovic. Barabas. David Ladani.
Gabor Kiz. Gabor iki futbolcu ona pressing edir. Gojkovic da oraya geldi ve Novakovic ile beraber topu rakibden alabildiler. Bosnić, Segavac, Gojkovic. Zivkuçin, Zivkuçin yıxılıb. Hacı Can Hakim oyunu devam ettirir. Ve bu defa ise Macar futbolcu Tomaš Seregi fırsatı değerlendirə bilmədi. Aslında Zivkuçin yıxılmışdı. Gözlədilər ki Hakim oyunu saxlasın, ama qayda pozuntusu qeyd olmadı həmin episodda. Tomaš Seregi ise fırsatı değerlendirə bilmədi. Tibor Kis ve top kapının üstündən keçir. Tibor Kis'in zərbəsi təhlükəli idi, ama dəqiq alınmadı. 47-ci dəqiqə sona doğru gedir və 4-1 hesabı ilə Serbiya komandası üstünü var. Burada isə ayağına zərbə indirmişdi. Viktor Kozo kapitan Veselinin ayağına zərbə indirmişdi. Və rəqibindən üzr istəyir bu episoduna görə. Onsuz da hesabda üstünlüyü var Serbiyalıların. Artıq məğlubiyyətlə barışdığı hiss olunur Macarların. Bütün komanda ile irəli atılsalar da ikinci hissədə fərqlənə bilmədilər. Düzdələ vaxt var, 3 dəqiqə var, ama çətin ki bu 3 dəqiqə ərzində 3 gol vura bilsinlər. Maksimum buraxılan toplardan birini əvəzinə çıxa bilər. Bu oyun tərzi ilə heç cür qapı qarşısında ciddi təhlükə yarada bilmirlər. Hücum qurmaqda çətinlik çəkirlər. Segavas isə inamlıdır. Serbiyalı golkiper Kovesti. Rəqibi tam olarak meydanın özlərinin ait hissəsində qarşılayır Serbiya komandası. Tibor Kes, Tiborun da sol ayağı ilə qüvvətli zərbələri var. Ama tam olarak mövqeyi bağlı olduğu için bu zərbələri indirə bilmir. Stefan Bosnić pressing sayəsində topu meydandan çıxardı. Alexa Baras, Gojkovic ilə ötürmə, topu itirdilər. Viktor Kozo. Burada isə Bençe Tayti topu özündə saxlaya bildi. Kovesti, Bençe. Sağ cinahla növbəti hücumcu əhdi. Kozo boş bölgədə idi, ama topunu ötürməyə mümkün olmadı. Topu özündə də saxlaya bilmədi Tomaš Seregi. Gabor Kiz pressing edir və küncdən zərbə qazandırdı komandasına. Dərhal da oyunu başladı, ama bu zərbə də elə də effekti alınmadı. Boşa keçmiş daha bir fürsət. Matias Segavac qüvvətli zərbə ilə topu irəli vurur. Serbiya komandasının daha bir imkanı. Baraç ötürmə, qapı qarşısında ötürülən top. Burada isə boş qapı önündə bu fürsəti dəyərləndirə bilmədi Nikola Tomic. Sonuncu dəqiqə başlanır. İkinci hissədə ümumiyyətlə qarşılaşmada sonuncu dəqiqə maksimum bir dəqiqə əlavə edə bilər. İkinci hissədə ilə də yubanmalar olmadı görüşdə. Alexa Barası düşünmüşdü. Segavas ama ötürməyə də alamadı. Bəli, bir dəqiqə artırdı qarşılaşmanın sonuna bir dəqiqə də əlavə edir. Hakimlər Serbiya komandasının 4-1 hesablı üstünlüyü var. Artıq Serbiya komandası 4-də 1 finaldadır. Onu əminliklə demək olar. Boş qapını nişan almağa çalışdı və top qapı torunun üzərində qaldı. Ən azı bir gol vurmağa çalışır. Hesab arasında fərqi bir qədər azaltmağa çalışır. Macaristan komandası Kovesti. Kovestinin zərbəsi top qapının üstündən keçdi. Bir daha hatırladım ki, Serbiya Macaristan cütünün qalibi. Artıq bu Serbiya komandasının olacağı dəqiqdir. 4-də 1 finalda Slovakiya Belçika qarşılaşmasının ən güclüsü ilə üz-üzə gələcək. 8-də 1 finalın oyunları İdman TV-nin efirində canlı yayımlanacaq. Bu görüşdən sonra Qazaxıstan-Sloveniya qarşılaşması qarşılanacaq. Saat 16-dan etibarən həmin görüşdə İdman TV ilə canlı olaraq azarkeşlərə təqdim olunacaq. Serbiya komandası son saniyələri hücumda keçirməyə çalışır. 4-1 hesabı ilə serbilərin üstünlüyü var. Qrup mərhələsini lider başa vurdular və indi də 8-də 1 finalda inamlı qələbə qazandılar. Müdafiəsi ilə öyünə, müdafiəsi ilə diqqət çəkən Macaristan komandasının qapısından 4 top keçirdilər. Hansı ki, Macarlar qrup mərhələsində cəmi 3 oyuna bir dəfə qapısında top görmüşdü. Xüsusilə Rumuniya ilə görüşdə qolsuz heç-heçə qeyd olunmalıdır. Turnirin rekordçudur.
İndi azarkeşler de alkışlayırlar. Serbileri son saniyelerdir. Topu özlerinde saxlayarak bu kalan vaxtı da bitmesini gözleyir. Bosnić, Barac, Segavac. Yeniden Barac ve karşılaşmanın final fıtı seslenir. Serbiya komandası 4-1 hesablı qələbə ilə 4-1 final adlayır. Bu mərhələdə komandanın rəqibi Slovakiya Belçika cütünün qalibi olacaq. İdman TV nefrində isə Avropa Çempiyonatının 8-1 final mərhələsinin həyəcanları davam edir və gün ərzində digər oyunlar da canlı olaraq sizə təqdim olunacaq. Reportajımızı yavaş yavaş yekunlaşdırırıq. Bu görüşü Elgün Fətəliyev şərh edir. Sağ olun, salamat qalın.